Zəlzələ nəticəsində bir nəfərin öldüyü, 57 nəfər isə yaralandığı bildirilir. İran rejiminin zəlzələ bölgəsində bərpa etdiyi evlər 5.1 Richterlik zəlzələdə uçub. Azərbaycan türklərinin erməni ISOR dəstələri tərəfindən soyqırımının sübutunu dağıdan İran rejimi türklərə böhtan atmaqdan da utanmayıb. Urmu gölünü qurudan İran rejiminin Azərbaycana düşmən olan alimi gölün tam qurudulmasını təklif edib. İndi isə daha ətraflı. Vərziqanda 5.1 Richter gücündə baş verən zəlzələ nəticəsində bir nəfər ölüb, 57 nəfərin isə yaralandığı bildirilir. Zəlzələ ilə bağlı Şərqi Azərbaycan vilayətinin Fövqəladə Hallar Komissiyonunun nümayəndəsi Xəlil Sayı isə zəlzələdə ölənlərin olmadığını qeyd edib. Sayı həmçinin deyib ki, zəlzələ dünən saat 09:56-da qeyd alınıb. Lakin axşam saatlarına dək gün ərzində 40-dan çox yeraltı təkan qeyd alınıb. Zərər çəkənlərdən 3 nəfəri məktəbli olub. 22 nəfər yüngül xəsarət alıb və Vərziqan şəhərinin tibb mərkəzində ilk yardım alandan sonra evə buraxılıb. Qolunda və ayağında sınıq olanlarsa Təbriz xəstəxanasına göndərilib. Zərər çəkənlər daha çox əsəb xəstəliyindən və depressiyadan şikayət ediblər. Qeyd edək ki, episentri Vərziqan şəhəri olan zəlzələ Əhərdə, Təbrizdə, Ərdəbildə və Mişkin şəhərdə də hiss edilib. Qaradağda baş verən zəlzələnin təsirindən yaranan təkanlar Naxçıvan Muxtar Respublikasında, eləcə də Şimali Azərbaycanın həm sərhəd olan cənub bölgəsində də hiss olunub. İran rejiminin zəlzələ bölgəsində bərpa etdiyi evlər 5.1 Richterlik zəlzələdə uçub. Halbuki dünyanın heç bir yerində 5.1 Richter zəlzələ dağıntıya səbəb olmur. Bərpa edilən evlərin uçması haqqında məlumat verən Vərziqanın şəhər şurasının rəisi bildirib ki, 6.2 zəlzələdə xəsarət alan və bərpa edilən evlər dünənki 5.1 zəlzələdə dağılıblar. Əhali bərpa edilən evlərə girməyə qorxurlar. Bu isə göstərir ki, əhalinin nigaranlığı səbəbsiz deyilmiş və xəsarət alan evlərin bərpası yerinə əhaliyə Kanex vermək lazımdır. Tərlani bildirib ki, bərpa edilən evlərdə yaşamaq üçün münasib şərait yoxdur və əhali də həmin evlərdə istirab və həyəcan içərisində yaşamağa məcbur olurlar. Tərlani dünənki zəlzələdən nəticəsində 51 məktəblinin də zəlzələ baş verərkən məktəbdən qaçanda xəsarət aldığını bildirib. Vərziqanda 5.1 Richter gücündə baş verən zəlzələdən sonra Təbrizin və Vərziqanın və ətraf şəhərin bəzilərinin məktəb təhsil ocaqları tətil edib. Dünən zəlzələdən sonra məktəblilər məktəblərin həyətindən çıxıb və açıq havaya pənah gətiriblər. Bəzi məktəblərin məsulları isə yeraltı təkanların davam edəcəyi ehtimalını nəzərə alaraq məktəblərdə tətil elan ediblər. Təbriz şəhərinin bəzi xiyabanlarında trafik yaranıb. Vərziqanın şəhər və kənd məktəblərinin ikinci növbəsi isə yeraltı təkanların davam etməsinə görə tətil edilib. Azərbaycan türklərinin erməni ISOR dəstələri tərəfindən soyqırımının sübuta yetirən dəlilləri məhv edən İran rejimi türklərə böhtan atmaqdan da utanmayıb. Belə ki, İSNA Xəbər Ajansı Şimali Azərbaycan ziyalılarının Qarasandıq məzarlığının dağıdılmasına etirazına cavab olaraq utanmadan iddia edirlər ki, güya kütləvi məzarlıqdakı cəsədlərin Osmanlılar tərəfindən öldürülən azərbaycanlılardır. Lakin bütün tarixi faktlar bunun ağ yalan və şər böhtən olduğunu göstərir. 1918-ci ildə İranın dövlət məmurlarının Tehrana göndərdikləri hesabatlarda da görünür ki, Urmu və Salmasda 1918-ci ildə erməni ISOR birləşmələri təxminən 200 min Azərbaycan türkünü qətliam ediblər. Lakin adını İslam hakimiyyəti qoyan İran rejimi müsəlmanların xristiyanlar tərəfindən qətliam sənədini məhv edib və hətta müsəlman türklərə böhtan atmaqdan da utanmır. Halbuki Osmanlılar Azərbaycana daxil olmasaydılar, erməni ISOR dəstələri Azərbaycandan qaçmayıb, azərbaycanlıları tamamilə qırıb qutaracaqdılar. Urmu gölünü qurudan İran rejiminin alimi Pərviz Kordovani gölün tam qurudulmasını təklif edib. İSNA Xəbər Ajansı yaydığı məlumata görə Profesor Pərviz Kordovani deyib ki, Urmu gölünü bərpa etmək yerinə duzlar götürülüb, bölgənin su ekosistemi quruluq və bitki ekosisteminə çevrilməlidir. Ətraf mühiti mühafizə etməyin tərəfdarlarının fikrinin əksinə olaraq o bildirib ki, hazırda Urmu gölünü məhv etmişik və onun bərpası üçün ümid yeri də yoxdur. Lakin ətraf mühitə və əkin ərazilərinə daha çox zərər dəyməsinin qarşısını ala bilərik. Kordovani həmçinin bildirib ki, dövlət tərəfindən sənaye yerinə bölgədə əkinçilik üstünlük verildi. İnqilabdan sonra da əkinçilik genişləndi. Nəticədə yeraltı sular gölə yox, qazılan dərin quyulara axdı. Hazırda gölün
quruması duz tozlarının yaranmasına və suların şorlaşmasına səbəb olub. Əgər göl zahiri şəkildə bərpa edilsə də, bölgənin əkinçiliyi və ətraf mühiti zərər görəcək. Azərbaycanlı mədəni fəal Məhəmməd İskəndərzadə həbs müddətini sona çatdıraraq Təbriz zindanından azadlığa buraxılıb. Fəal Ordubeş dayının 31-də işdən evə qayıdarkən rejimin məmurları tərəfindən yaxalanıb və İtilat İdarəsində həbsə salınmışdı. İskəndərzadə heç bir günahı olmadan 75 gün İtilat İdarəsində ağır vəziyyətdə işgəncə edilərək soruşdurulmuşdu. Fəal daha sonra Təbriz zindanına köçürülüb və saxta məhkəmə vasitəsilə heç bir sənəd və sübut olmadan 6 ay həbsə, 5 il isə davam edən 6 ay şərti həbsə məhkum edilib. Rejim İskəndərzadəyə nizam əleyhinə təbliğ ittihamı vurub. Həmçinin onu susma nəşrinin hazırlanmasında şübhəli bilib. Rəsmi Bakı Xocalı Hava Limanı ilə bağlı mövqeyini Beynəlxalq Mülki Hava Yolları Təşkilatının diqqətinə çatdırıb. APA Xəbər Ajansının yaydığı məlumata görə, Noyabr ayının 7-sində Beynəlxalq Mülki Aviasiya Təşkilatı yanında Şimali Azərbaycan Respublikasının daimi nümayəndəsi Səfir Fərid Şəfiyev bu təşkilatın şurasının iclasında çıxış edib. Səfir belə bir təxribatın həmin beynəlxalq hüquqa zidd olduğunu, həm də bölgədə təhlükəsizlik vəziyyətinə xələl gətirdiyini vurğulayıb. Daha sonra Səfir Fərid Şəfiyev qeyd edib ki, Azərbaycanın işğal olunmuş ərazilərinin üstündə olan hava məkanı mülki hava uçuşları üçün bağlıdır və hər hansı təyyarənin belə bir məntəqəyə göndərilməsi sərnişinlərin həyatını təhlükə altında qoyulması deməkdir. Səfir Ermənistanın bu cür məsuliyyətsiz addımlarını kəskin şəkildə tənqid edərək, Azərbaycanın öz hava məkanını beynəlxalq hüquq çərçivəsində xüsusən Şikago Konvensiyasına müvafiq müddəalarına uyğun olaraq qorumaq hüququna malik olduğunu diqqətə çatdırıb. Noyabr ayının 9-u Azərbaycanda bayraq günü qeyd olunur. Kuzey Azərbaycan səmasında dalğalanan üç rəngli bayrağımızın 94 yaşı tamam olur. Milli bayrağımız ilk dəfə 1918-ci il noyabr ayının 9-unda Bakıda Azərbaycan Xalq Cümhuriyyəti Nazirlər Şurasının yerləşdiyi binada qəbul edilmiş və elə oradaca ucaldılmışdı. Bayrağımızla bağlı Nazirlər Şurasının sədri Fətəli Xan Xoyskinin imzaladığı qərarda belə deyilir. Milli bayraq kimi mavi, qırmızı, yaşıl rənglərdən, ağ aypara və 8 güşəli ulduzlardan ibarət olan bayraq qəbul edilsin. Bayrağımızdakı 3 rəngin ifadə etdiyi və 20-ci əsrin əvvəllərindəki milli istiqlal ideologiyamızın 3 təməl prinsipini təşkil edən türkçülük, müasirçilik, islamçılıq düsturunun müəllifi, görkəmli Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadədir. Nəzərinizə çatdırım ki, 1918-20-ci illərdə mövcud olmuş ilk Azərbaycan Demokratik Cumhuriyyətinin rəsmi bayrağı olan üç rəngli milli bayrağımız 71 ildən sonra öz müstəqilliyinə qovuşan Quzey Azərbaycan səmasında dalğalanmağa başladı. Milli bayrağımızın ən qısa zamanda istiqlalına qovuşmuş Güney Azərbaycan səmasından dalğalanması diləklərimlə. Günsoy Abbas, Günün Səsi, Xəbərlər proqramı üçün. İsrail prezidenti Rusiyalı həmkarı ilə İran məsələsini müzakirə edəcəyini bildirib. Rusiyada səfərdə olan İsrail prezidenti Şimon Peres jurnalistlərə açıqlamasında deyib ki, Moskva səfərimdə Rusiya rəsmiləri ilə təxirəsalınmaz məsələlər, ən mühümü isə İranla bağlı müzakirələr aparacaq. O bildirib ki, səfər proqramında bir çox görüşlər nəzərdə tutulub. Biz var gücümüzlə çalışmalıyıq ki, İran nüvə silahı əldə etməsin. Bu məsələ ilə bağlı Rusiya prezidenti Vladimir Putinlə də müzakirələrimiz olacaq. İranda 8 gün əvvəl tutulan blokçu Facebook fəalı 35 yaşlı Səttar Behişti ölüb. O, Tehranın evin zindanda saxlanılırdı. Səttar Behişti oktyabr ayının 31-də atasının mənzilində tutulmuşdu. Həmin vaxt evdə yoxlama aparılıb, blokçunun kompüteri, əlyazmaları və bir sıra digər şəxsi əşyaları götürülüb. Səttar Behiştinin bacısı İrandakı hüquq müdafiəçilərinin açıqlamasında belə deyib. Noyabr ayının 5-də həyat yoldaşımı zindana çağırıb bildiriblər ki, get Səttarın xəstəlikdən öldüyünü anasına xəbər ver. Məzar yeri götürün. Sabah da gəlib meydi təhvil alıb. Qardaşımı evdən tutub aparanda o sapa sağlam idi. Hamı bilirdi ki, onun hətta baş ağrısı da yox idi. Lakin deyirlər ki, o xəstəlikdən ölüb. Ərmə də xəbərdarlıq ediblər ki, heç bir mətbuata müsahibə vermə. Bizə qardaşımın xəstəlikdən öldüyünü desələr də, Tehranın evin zindanının 350-ci bəndində saxlanılan məhbuslar qardaşımın işgəncədən əzilmiş qanlı bədənini gördüklərini bildiriblər. Qardaşımı bir gecəli həmin məhbusların yanına salıblarmış.
Ermənistan-İran sərhədində yerləşən Ermənistanın Meğri şəhəri yaxınlığında İranla Ermənistanın birgə layihəsinə əsasən Araz çayı üzərində su elektrik niruqahının tikintisi